Hörmətli xanım sədr, hörmətli millət vəkilləri, mən də hörmətli xanım sədr siz başda olmaqla, yeni seçilən rəyasət heyəti Milli Məclisin rəhbəri başda olmaqla bütün millət vəkillərini yeni sessiyanın, parlamentin yeni dönəminin başlaması münasibəti ilə təbrik edirəm. Ümid edirəm ki, bu parlament keyfiyyətcə onsuz da ötən çağırışda böyük işlər görmüş parlamentin yaratdığı zəmin əsasında daha da xeyli faydalı işlər görəcəkdir və qanunvericilik sahəsində Azərbaycan cəmiyyətinin tələblərini lazımi səviyyədə qarşılayacaqdır. Bugün təqdim olunan qanunvericilik işlər planı ilə bağlı mən də bir neçə məsələyə toxunmaq istəyirəm. Birinci növbədə onu qeyd eləmək istəyirəm ki, bizim əvvəlki praktikada daha çox bir neçə komitənin aktiv qanunvericilik fəaliyyətində iştirakı təbii olaraq önə çıxır. Hüquq siyasəti, dövlət quruculuq komitəsi, müdafiə təhlükəsizliyi komitəsi, iqtisadi komitə. Mən istəyərdim ki, biz biraz profilə yaxın, əsasən Azərbaycan prezidentindən gələn qanun layihələrini biraz digər komitələrə də uyğunlaşdıraraq, onların bir əsas komitə olmasa belə, rəy verən komitə kimi iştirakını genişləndirək, bu praktikanı biraz daha çox tətbiq eləyək. Çünki qanunvericilik demək, dövrünün sonunda bir komitənin elə komitələr var ki, onun yalnız 2-3 qanunvericilik sənədinə rəy bildirilməsini müşahidə edirik və bu sayın artması komitələrin daha da fəal fəaliyyət göstərməsinə gətirib çıxara biləcəkdir. İkinci, sizin ötən demək çağırışda çox yüksək səviyyədə dəstəyinizlə keçirilən ictimai dinləmələrin sayının artması olduqca vacibdir. Daha intensiv, daha geniş, çox şaxəli dinləmələrin praktikasını biz genişləndirməliyik və bu da bizim əslində qanunvericilikdə cəmiyyətdən gələn çağırışları daha tez eşitmək və onları daha çox diqqətə almaq imkanımızı yaradacaqdır. Konkret layihələrlə bağlı mən 3 istiqamətdə istəyirdim ki, bir dəyişikliklər diqqətə alsın. İnternet üzərindən gələn təhdidlərlə bağlı, bugün bizdə müvəqqəti növbəti məsələdə müvəqqəti komissiya yaradılacaq. Mən bunu təqdir eləyirəm, çox vacibdir. Bu hibrid təhlükələr Azərbaycan üçün indiki dövrdə ən aktual məsələlərə çevrilibdir. İndi artıq kimsə silahla, topla, tüfəklə hardansa gəlib addım atmır. İnternet üzərindən YouTube, TikTok və başqa vasitələr üzərindən çıxıb bir məsuliyyətsiz söyüşlə, məsuliyyətsiz çağırışla cəmiyyətdə olan özlərinə uyğun ünsürləri səfərbər ala bilirlər. Və bu da dövlət üçün də indi ciddi görünməsə də, amma genişləndiksə ciddi təhlükələr yarada bilər. Ona görə də bu istiqamətdə qanunvericiliyi daha da təkmilləşdirmək barədə düşünməliyik və yeni qanunvericilik təşəbbüsləri ortaya qoyulmalıdır. İkinci, bələdiyyə seçkiləri bu il keçirilməsi indi bu il olacaq yəqin ki, nəzərdə tutulur. Yerli özünü idarə ilə bağlı bu uyğunsuzluqların ortadan qaldırılması, yəni icra hakimiyyətləri, bələdiyyələr, bunlar arasında səlahiyyət bölgüsü, yerlərdə hədsiz mərkəzləşmə nəticəsində bir sıra problemlərin həll olunmamasının səbəbləri araşdırıb, qanunvericilikdə bu məsələyə də biz ciddi şəkildə toxunmalıyıq. Burada qeyd olundu xarici agentlər haqqında qanun. Bu bizim üçün də aktualdır. Və diqqət eləyirsinizsə, Azərbaycanda istər dini sferada, istər xaricdə məskunlaşan, özünü hansısa bir mühacirətdə hesab eləyən, amma həmin dövlətlərin xüsusi xidmət orqanlarının nəzarəti olanda şəxslər tərəfindən bir söyüş kampaniyası, təhqir, təhdid, hətta ölkə prezidentindən tutmuş ölkənin bütün rəsmi şəxslərinə qarşı olan hücumların hamısı məhz xarici agentlər silsiləsinə aid olan məsələlərdir. Biz bu məsələni də aktuallaşdırma barədə düşünməliyik. Yəni bu illahda Gürcüstan da qəbul olunub deyə yox, məhz özümüzün qarşılaşdığımız bir problem kimi bunu tənzimləməyə çalışmalıyıq. Ümumiyyətlə mən bu qanun layihəsinə, qanunvericilik işlər planına səs verəcəyəm və hesab edirəm ki, bu burada nəzərdə tutulan məsələlər həqiqətən də parlamentin daha aktiv fəaliyyət göstərməsinə gətirib çıxaracaqdır. Təşəkkür edirəm.